Sentyabrın 27-sində Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində 27 sentyabr Vətən müharibəmizin başlamasının il dönümü və şəhidlərimizin anım günü münasibəti ilə tədbir keçirilib. Tədbiri giriş sözü ilə açan Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin rektoru professor Ceyran Mahmudova bu günün önəm və dəyərindən bəhs edib. Heç nəyə, heç bir sözlə ifadə oluna bilməyəcək hissələrimizə məhz 27 sentyabrda döyüş edilənlər, onların döyüş mövqeyini müəyyən edənlər, onları irəli hədəfə göndərənlərdir. Ona görə bugün bir daha Allahdan şahid şəhidlərimizə rəhmət diləyirik. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin kafedra müdürləri, əməkdar incəsənət xadimi Əli Əmirli, əməkdar artist Gülşad Baxşıyeva, mətbuat katibi Şəhanə Müşfiq çıxış edərək, bugünün anım günü olmaqla yanaşı Azərbaycan xalqının böyük zəfərinin başlandığı tarix olduğunu bildirib, şəhidlərimizin ruhunu ehtiramla yad ediblər. Sonra tədbir bədi hissə ilə davam edib. Vətən mənim bugünüm, sabahki toydurum. Haqqım var ki, öynüm Azərbaycan deyəndə. Gecələr Qarabağda, gündüzlər Qarabağda, min ilin yorğunu da dincələr Qarabağda.